Bayram qabağı Kənd Təsərrüfatı Nazirliyi tərəfindən paytaxtın bütün rayonlarında bayram yarmarkaları təşkil olunub ki, şəhər sakinləri rahatlıqla bayram bazarlıqlarını edə bilsinlər. Əməkdaşımız Tünzaylı Rafiq qızı isə yarmarkalarla bazarlarda olan qiymətləri müqayisə edib. Axır çərşənbədir. Evlərdə qazanlar qaynayacaq, bayram süfrələri açılacaq. Ona görə də indi hamı bayram alışverişinə çıxır. Biz də üst tuturuq bazara. Amma bazarda məhsul bol olsa da alıcı qıtlığı var. Satıcılar da gileylidirlər. Allah ki, birazdan gələlər. İndi hələ çərəm yoxdur. Bəlkə axşam gələlər. Axşam artıq İşdən çıxan vaxtdır. Cəmat işdən çıxan vaxtdır bəlkə gələlər. Qiymətlərlə maraqlandıq. Məlum oldu ki, məhsulların qiyməti yerli yaxud xaricdən gətirilmə olmalarına, çeşidlərinə görə fərqlənir. Məsələn, burada kilosu 50 qəpiyədə alma taparsan, 3 manata da. İndi paytaxtın bazarlarından birindəyik və burada bugün alıcı azdır. Çünki deyilənə görə yarmarkalara əhali daha çox üstünlük verir. Çünki paytaxtın bir neçə yerində bayram yarmarkaları təşkil olub. İndi biz gedirik həmin yarmarkalardan birinə görək orada alıcı səviyyəsi necədir. Bura təzə bazar yaxınlığında təşkil olunan yarmarkadır. Bu dəfəki bayram yarmarkalarında əsas yeri kənd təsərrüfat məhsulları tutsa da, alıcılara digər ərzaq məhsulları da təklif olunurdu. Məhsulların çeşidi bol olsa da, qiymət məsələsində alıcılar məmnun görünmürdü. Xüsusilə, Novruzda daha çox alınan quru meyvələr, çərəzlər və qoz fındığın qiyməti alıcıları məyus etmişdi. Yox, çox bahadır. Yəni, neyse, sərf eləmirdi. Çox bahadır. Nə bahadır ki, yedir ki, baha gördü. Bax, hamısı nə var, elə tükəndi də eyni qiymətdir demək olar ki. Çabal neçədir? 7 manat. 7 manat. Yəni qiymətləri göstərmişlər də xəbərlərdə. O xəbərlərdəki göstərilən qiymətlə, yəni uyğun gəlmiş. Birinci dəfədir burdayam, amma mənə ilə gəlir normaldir. Bayram münasibəti ilə əlaqələr olar, normaldir. Qarışıblar, siz özünüz fikir verin də, baxın. Gəlmişsin burda, görün burda necədir, burdan alın. Görün ki, orayla fark böyükdür, ona görə ora get. Məcburam görə. Bəli, məcburam. Yarmarkaları Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat və Sənaye Nazirliyi, Bakı Şəhər İcra Hakimiyyəti birgə təşkil etdiyindən bu qurumların məhsul əməkdaşlarından ibarət iki qrupları satılan məhsulların keyfiyyətinə, istihlak üçün yararlı və təhlükəsiz olmasına, qiymətlərin tənzimlənməsinə nəzarət etməlidirlər. Satışa çıxarılan bitki və heyvan mənşəli məhsullar fitosanitar və baytarlıq nəzarətindən keçirilir. Dünya ki, bazar şəraitinə uyğun əmələ gəlir. Amma orada müəyyən süni, mafiya yaratmaq, qrup yaratmaq, süni əngəllər yaradanda artıq dövlət qurumları meydana çıxır və nəzarət bunda lazım olur. Amma ümumiyyətlə nəzarət et qiymət aşağı salsın, biz qarşımızda belə bir məsələ qoymamışız. Əhali əsasən Yasamal, Xətai, Nizami, Nəsimi rayonlarındakı yarmarkalara üstünlük versə də, bu ticarət mərkəzləri hələ ayın 19-una qədər paytaxtda 10 ünvanda fəaliyyət göstərəcək. Bayram alışverişinizi hələ etməmişsinizsə, özünüzə ən yaxın ünvanı seçib yarmarkalardan yararlana bilərsiniz.